Həftə ərzində ölkə ərazisində anomal istilər müşahidə olunacaq. Temperatur 44 dərəcəyə dək yüksələcək. Bəs anomal istilər zamanı necə davranmalıyıq ki, səhhətimizdə problemlər yaşanmasın? Bu barədə hazırladığımız sujeti gəlin birlikdə izləyək. Bölgələrdə iyul ayının 21 və 22-sində anomal isti hava şəraitinin davam edəcəyi, belə ki, bölgələrdə əsasən yağmursuz keçəcək, lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı gözlənilir və havanın temperaturu gündüz saatlarında 35-40 dərəcə isti, mərkəzi Aran rayonlarının və Naxçıvan Muxtar Respublikasının bəzi ərazilərində temperaturun 42-44 dərəcəyə dək yüksələcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında qeyd edim ki, iyul ayının 21-i və 22-sində isti hava şəraitinin davam edəcəyi, belə ki, hava şəraiti, günəşli hava şəraiti müşahidə olunacaq, mülayim cənub küləyi əsəcəkdir. Bu, həm də bir xəbərdarlıqdır. Ehtiyatlı olmaqda fayda var. Temperaturun yüksəlməsi ilə əlaqədar olaraq həkimlərə müraciətlər artıb. Bu hallar isə əsasən gün vurma ilə bağlıdır. Mütəxəssislər bildirir ki, gün vurma zamanı insan ilkin olaraq özünü pis hiss etməyə başlayır. Profilaktik tədbirlər görülməzsə ağır nəticələrə gətirib çıxara bilər. Baş ağrıları ola bilər, ürək bulanma ola bilər, mədədə, qarında ağrılarınız ola bilər, əzələ sancımalar ola bilər ki, əzələ ağrıları başlayırsa, siz artıq həmin mühitdən birinci özünüzü qurtarmalısınız belə deyə. Yəni, daha sərin bir yerə keçməlisiniz. Əgər huşunuz özünüzdədirsə, su qəbul eləməlisiniz kifayət qədər. Kondisionerin altında olub, yəni soyuq mühitdən dərhal isti mühitə keçmək və yaxud da isti mühitdən dərhal soyuq mühitə keçməkdə özü də qəfil dəyişirlər, özü də bizim bədənimizin temperatur mərkəzinə, yəni tənzimləməsinə təsir eləyə bilir. Məhz bu səbəbdən də bunlardan qaçınmaq lazımdır. İsti havalarda çıxış yolunu dənizə getməkdə görənlər üçün də həkimin bəzi tövsiyələri var. Bu günlərdə dəniz havaların isti keçməsi ilə bağlı insanlar bunun çıxış yolunu dənizə getməkdə görürlər. Bu özü həm istirahətdir, həm də maraqlıdır onlar üçün. Lakin bu zaman çalışmaq lazımdır. Günün isti saatlarında, xüsusən 11-3 radələrində dənizə getməkdən uzaq olsunlar. Dənizə gedərkən kölgəli yer lərdə qalmaqdan çalışsınlar. Bu özlərini qorusunlar papağla və yaxud da əyinlərini yüngül eləsinlər. Mütəxəssislər deyir ki, hazırda ölkə ərazisində müşahidə olunan temperatur iqlim normasından 2-3 dərəcə yüksəkdir. Havanın belə deyək rütubətliyi gecə saatlarında 60-70%, gündüz saatlarında isə 40-45% təşkil edir. Yəni bu cür anormal isti hava şəraitinin iyul ayının 22-si daxil olmaqla davam edəcəyi və artıq iyul ayının 23-dən başlayaraq Bakıda və Abşeron yarımadasında şimal qərb küləyinin ara bir güclənməsi ilə əlaqədar temperaturun bir qədər aşağı enməsi proqnozlaşdırılır. Son günlər ölkədə anomal isti hava şəraiti ilə əlaqədar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əhaliyə müraciətində bildirilir ki, mümkün qədər günəşli hava şəraitində az olmaq lazımdır. Pərvin Əsgərli, Tural Qasımov, ATV Xəbər.